Bir izləyicimiz yazır ki, Fələstin 2015-ci ildə erməni soyqırımını tanıyan monet buraxıb, yəni poçt markasını nəzərdə tutur. Baxın, daha bir yanlış İsrail propagandası, yalan bir xəbər, fake bir informasiya və həmən bu yanlış fake informasiyanın qurbanına çevrilmiş bizim vətəndaşlar. Hələ 2015-ci ildə ekranda da görürsünüz, Fələstinin Azərbaycandakı səfiri rəsmi şəkildə, yəni bir dövlət məmuru, dövlətin səfiri bütün bu informasiyanın erməni soyqırımına aid poçt markasının buraxmasını təqzib eləyib və bildirib ki, bu yalandır. Hətta səfir qeyd edib ki, əgər inanmırsınızsa, Fələstinin rəsmi poçtunun saytı var. Girib orada bütün rəsmi monetlərə baxa bilərsiniz. Rəsmi poçt markalarına baxa bilərsiniz və görəcəksiniz ki, elə bir poçt markası yoxdur. Yəni baxın, mən keçən dəfə də dedim, informasiyaları dəqiqləşdirmək lazımdır. Hər qabağınıza çıxan informasiyaya inanmaq lazım deyil. Və yekunda mən həmən o bu izləyicimizə fake olmayan, yalan olmayan həqiqi bir xəbər, informasiya vermək istəyirəm. Baxın, ekranda gördüyünüz bu şəkil həqiqətən də erməni soyqırımı abidəsidir. Bu erməni soyqırımı abidəsi İsrailin Tıkva şəhərindədir. Və hər ildə həmən soyqırım abidəsi anılır, ziyarət olunur və İsrail hökuməti tərəfindən də qorunur. İndi baxın, buyurun, yəni bu informasiya, o sizin təqdim etdiyiniz informasiyalardan fərqli olaraq fake, yalan deyil. Real bir informasiyadır. Kadrları da görürsünüz, şəkilləri də görürsünüz. Yəni bu realdır. Burada yəni yalan məlumat deyil. İndi buyurun, İsrailə buna görə bir münasibət bildirin. İsrailin erməni soyqırımı abidəsini öz ölkəsində tikməsinə münasibətinizi sizdən ədalətli şəkildə gözləyirəm.